Bugün saat 9 radələrində Xəzər rayonu Mərdəkən qəsəbəsində qətl törədilib. Belə ki, 1964-cü il təvəllüdlü Dadaşova Gülnara Mikayel qızı qətlə yetirilib. Araşdırma zamanı 1935-ci il təvəllüdlü Dadaşov Yaşar Məmmədoğlunun Mərdəkən qəsəbəsində yerləşən fərdi yaşayış evində aralarında yaranmış mübahisə zamanı gəlini Gülnarəni ov silahından ateş açaraq qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Mərhumun qohumları hadisə yerində çəkiliş aparmağımıza maneçilik törətsələr də ərazidə yaşayan bir neçə şəxsdən yalnız onu öyrənə bildik ki, Gülnarə məktəblərin birində müəllimə kimi fəaliyyət göstərirmiş. Qaynatası ilə aralarındakı mübahisə uzun müddətdir ki, yaranıbmış. Hətta iddia olunur ki, qətl hadisəsi mülk üstündə törədilib. Faktla bağlı Xəzər rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanaraq ibtidai istintak aparılır. Yaşar Dadaşov hadisədən sonra özünü öldürməyə cəhd edib və hazırda xəstəxanada müalicəsi davam edir. Aytən Sakit qızı, Rasim Bəhrami, APA TV.